Belə. Davam eləyək. İndi dedik ki, biz deməli DQ-yə baxdıq. DQ metodları elə eyni demək olar ki, ona görə yazmıram əlavə olaraq. Bizim növbəti baxacağımız priority queue'dur. Priority queue. Priority queue növbə deyil ümumiyyətlə, yığındır, heapdir. Sıra daxil olma vaxtına görə yox, prioritetə görə müəyyən olunur. Yəni standart halda ən böyük elementi ən üstə qalır priority queue-nun həmişə. Gəlin priority queue elan edək bir dənə. Priority queue int tipindən adlandırması ilə adlandırma PQ eləyirəm. Elementlər burada da yəni push olunur, yenə push məsəl üçün 5 standart push 9 və push 2. Deməli əla. İndi burada biz necə eləyirik? Yazırıq ki, cout pq.top və bu bizə prioritetə görə bunu run eləsək 9 qaytaracaq. Yəni ən böyük həmişə ən üstdə olur və onu qaytarır. Həmçinin mən bura pq.pop yazıb yenidən bunu işə salsam buna artıq ehtiyac yoxdur. Artıq 5 qaytaracaq. Çünki 9-dan sonra kiçik element 5-dir. Məsələn, mən bura bir dənə push eləsəm, pq.push 7 eləsəm, sonra pop istifadə eləsəm, sonra top eləsəm, təbii ki 9 var deyə birinci 9 silinəcək, sonra cavab olaraq 7-ni qaytaracaq. Yəni priority queue-nun işləmə məntiqi belədir. Prioritetə görə elementləri düzür. Yəni böyükdən ən böyük həmişə ən üstdə qalır. Ən kiçik üstdə olsun deyə ən kiçik element. Məsələn, bu normal adi priority queue-nun elan olmaqda ən böyük üstdə olur həmişə. Ən kiçiyin üstdə olmağı üçün biz belə yaza bilərik. Priority queue. Burada deməli açdıq. Priority queue dedik ki, bir heapdir. Ona görə yazırıq int vector int tipindən və bir dənə də creator. Bu da int tipindən. Burada indi adlandırma eləyirik. Minimum PQ yazıram elə adlandırmasında, yəni minimumları qaytarır deyə. Bu isə məsələn bu priority queue özü heap'idir. Bu isə minimum heap'dir. Minimum heap. Əla. İndi məsələn minimum PQ əlavə eləyirəm push. Elə burada kim əlavə eləyirəm? 592. Və bura minimum yazıram. Minimum PQ. Minimum PQ. Və cout eləyirəm nəyi? Minimum PQ.top. Yəni normalda bizə priority queue ən üstdə ən böyük elementi qaytarırdı. Amma biz burada ən kiçik elementi qurmaq üçün creatordan istifadə elədik. Məsələn, sortda da creatordan istifadə edilir vektorlarda. Bu isə bizə ən kiçik elementi qaytarır. Deməli, əla. 2-ni qaytardı bizə, əla. Burada bir problem var. Məsələn, burada 2 dənə belə işarə oldu. Bu normalda C++-da sürüşmə işarəsidir. Yəni bitface olaraq. Amma bəzi kompilyatorlar burada məsələn boşluq qoymağı tələb eləyir
və yaxud creator'ın daxilində heç bir şey. Burada boşluq qoymaq tələb eləyir. Məsələn, belə bitişik yazanda bu sürüşmə kimi olur. Köhnə kompilyatorlarda bu problem olur həmişə. İndi məndə yeni kompilyatordur burada. Hə, okey, ona görə bu problem olmur. Yəni sizə elə bir xəta ilə qarşılaşırsınız, bilin ki, yəni burada bir boşluq qoymağa ehtiyac var. Ona görə mən özümdə burada bir dənə boşluq qoyuram belə ki, yəni hər ehtimal siz baxanda biləsiniz deyə. Əla, deməli biz minimum priority queue'ndə yaratdıq. Priority queue'nun ən çox istifadə olunan versiyası pair ilə istifadə olunan versiyasıdır. Pair ilə. Yəni normalda priority queue'nu ən çox pair ilə istifadə olunur. Qiymət indeks cütləri, qiymətə görə sıralamaq və s. Yəni biz necə eləyirik onu? Məsələn bir dənə priority queue'nun daxilində bir dənə pair yaradırıq. Məsəl üçün priority queue daxilində bir dənə pair qoyuruq. Pairin tipi olur int. Pair priority queue adlandırıram mən məsəl üçün bunu. Məsələn mən indi bura təbii ki burada pushback'i daha doğrusu push'u make pair'lə və yaxud bununla eləməliyəm. Yəni bunu bilirdik biz pair'i keçəndə. Məsəl üçün 50 və 3 20 və 1 yaxşıcan bir dənə də nə bilim 100 və 4 olsun, əla. İndi burada deməli cout pq nöqtə top nöqtə first. Artıq bura şeyində məsəl üçün nədir? Pairində məntiqi gəlir. Ona görə pair bizdən first və yaxud priority queue top elementə müraciət eləyir. Element 2 dənədir. Biz onun first-nə və second-na müraciət eləməliyik deyə məcburda first və second yazmalıyıq. Yəni bu bizim pairdən bildiyimiz bir xassə idi. Yəni indi burada sıralama olacaq necə? Deməli 100 olacaq ən üstdə. Çünki biz priority queue yazmışıqsa ən böyük ən üstdə olmalıdır. Burada nədir problem? Hə, PQ deyil. Adı PPQ-dur. Hə, okey, mən adını səhv yazmışam. Okey, deyirəm. Bu first və bu second olmalıdır. Əla. Bu da bizə 100 və 4 deyə sıraladı priority queue-nun daxilində. Ən çox priority queue budur. Bir də biz keçəcəyik Dijkstra algoritmi. Bu qraflarda istifadə olunan algoritmdir, treelərdə. Dijkstra algoritmi üçün biz deməli Dijkstra normalda çəkiləri müqayisə edir və bizə çəkiləri kiçikdən böyüyə doğru düzmək lazım olur. Orada biz priority queue-nun daxilində pair istifadə edəcəyik. Məsələn element yolun özü və çəkisi həmin yolun. Və onu biz kiçikdən böyüyə düzmək üçün də creator daxilində yazacağıq. Yəni onu nümunə kimi yazmıram indi. Biz Dijkstranı keçəndə ona baxacağıq. Yəni yazı da bilərik, amma ehtiyac yoxdur deyə qalsın. Hələlik. Yəni yadda saxlayın ki, priority queue ən çox minimum heap tapılmağında və Dijkstra algoritmində istifadə olunur priority queue-dən. Əla, belə bu siyahıda bir dənə komment atıram mən. İndi gəldim burada mən yazıram nəyi? Buradakı kimi yenə priority queue-nun metodlarını yazıram bizə. Bunu deku üçün yazmadım, çünki deku və dekuda onsuz queue ilə və stack ilə oxşardı, ona görə deku üçün artıq olaraq yazmadım. Amma priority queue biraz fərqlidir, ya bunun üçün yazmalıyam artıq. Priority queue. Deməli, bunlar hamısı PQ olacaq. Deməli, priority queue-də pushx var. Nə edir? Nə edir? Element əlavə edir. Amma sona əvvələ deyilmir. Sadəcə element əlavə eləyir. Çünki elementi bu özü böyükdən kiçiyə doğru düzür. Yəni ən sonunda ən böyük olur. Əla. PQ pop.
elementi silir. Amma hansı elementi silir? Prioritet elementi silir. Yəni biz əgər kiçiyə doğru düzmüşsə kiçiyi silir, böyüyə doğru düzmüşsə böyüyü silir. Prioritet elementi silir. Əla. Əla. Sonra PQ push pop burada təbii ki bu back olmayacaq. Back front yoxdur burada. Top var. Top var və top var. Okey. Top nə iş görür? Prioritet elementin dəyərini qaytarır. İlk elementin yox. Prioritet. Yəni ya kiçikdirsə kiçiyin, böyüksə böyüyün dəyərini qaytarır bizə. Prioritet elementin dəyərini qaytarır. Əla. PQ size deməli bizə verir. Ölçsün, elementin sayın, ölçsün. PQ empty. Boş olub olmamağı. Amma burada fərqlilik var. Element əlavə eləmək priority queue'ya. Priority queue'da element əlavə eləmək sıralama gedir deyə loginlə işləməlidir. Element silmək yenə nə ilə getməlidir? Loginlə getməlidir. Bunlar isə hər üçü o bir zaman mürəkkəbləri ilə gedir. Gəldik. Priority queue'nun massivdən qurulmağını yazaq bura onda biz bir dənə. Priority queue massivdən belə qurulur. PQ, yəni bir massivi biz priority queue'ya keçirmək istəyiriksə, yox belə yazmırıq. Yazırıq priority queue tipini təyin eləyirik. Sonra nə edirik? Məsələn adını qoyduq PQ, massivimiz vec-begin vacant. Bu artıq bu vec adlı bir massivimizi priority queue'ya çevirir. Okey, massivi priority queue'ya çevirir. Nə edirik yazmıram, onsuz biləzik nədir. Bunun mürəkkəbliyi ON-dir, standart olaraq. Baxın indi. Bu bizə nə üstünlük yaradır? Normalda biz bütün massivlərin elementin baxmağımız tək-tək. ON-dir, düz. Priority queue'ya element əlavə etmək log-n-dir. ON, bu da log-n. Nə olur? ON olur. Sonra hazırda ON-dir. Yəni belə. Yəni bu hazırdır, yəni tək-tək əlavə eləməyək deyə ümumiyyətlə yadda qalsın. İndi priority queue bu qədər baxdıq. Priority queue'da başqa deyiləcək bir şey yoxdur. Gözləyin, massivin hər bir massivin bir elementin əlavə eləmək o birdir. N element ON-dir. ON-in içində dövr olaraq bir də log-n işləyir. O ON işləyir, bu da log-n işləyir. Olur n log-n. For'dur. Biri for'un, biri n işləyir, biri log-n işləyir. Olur ON log-n. Yəni normalda biz bir massivi yaradıb, sonra bir dənə Q yaradıb, massivin for'un elementlərinə baxıb Q'ya yığmağımız n log-n'dir. Amma birbaşa sonuncu yığmaq ON-dir. Input ON-dir. Ümumiyyətlə, yəni massivin elementlərini gəzmək ON-dir. Q'ya da əlavə etmək log-n'dir. ON-o, log-n-o, ON, log-n. Yəni bunlar eyni anda gedən proseslər deyil. Bir ON gedir, bir dənə sonra log-n gedir. Olur ON, log-n. Amma birbaşa əlavə eləmək ON-dir. Buradan zaman qazandırır bizə, yəni priority queue-nu belə. İndi gəldik. Baxın bizə situasiya yazıram bura. Bura yazıram seçim. Burada yazıram səbəb. Situasiya. Məsəl üçün sonuncu elementi götürmək. Sonuncu elementi götürmək istəyiriksə seçimimiz nə olmalıdır?
Təbii ki, stack olmalıdır. Çünki stack sonuncu elementi o bir zaman mürəkkəbliyində müraciət eləyir. Səbəb nədir? Səbəb o bir zaman mürəkkəbliyi. Sonra gəldik. Məsəl üçün, ilk elementi götürmək. İlk elementi götürmək lazımsa bizə nə istifadə edəcəyik biz? Q istifadə edəcəyik təbii ki. Niyə Q istifadə edirik? Q-da ilk elementə müraciət etmək o 1-dir. Vektorda ilk element. İlk elementi götürmək. Necə? Yəni lap silmək olsun. Silmək. Oyen deyək. Oyen kvadratdır bəlkə. Erase eləyirsən, begin eləyirsən. Beginlə ilk elementdir, begin. Və erase eləyirsən. Vektorda elementə müraciət nədir? Oyendir. Birinci element onsuz da olur. X bir element. İstənmədir. Yoxsa ümumi olaraq, birinci ümumi qayda olaraq baxsaq. Bir vektorun elementinə müraciət nədir? Bir də element olur. Yoxsa bir element demirsən. Ümumiyyətlə vektorda bir elementə müraciət etmək oyendir. Silmək də erase'də oyendir. Oyen kvadratda gedir bir elementin silinməyi, tapıb silinməyi. Yəni bir element tapıb silmək oyen kvadrat zaman mürəkkəbliyində gedir vektora. Yəni okey, yaxşı halda oyendir, pis halda oyen kvadratdır. Hər iki ucudan, yəni hər iki tərəfdən işləmək lazımsa bizim üçün, onda biz yəni avtomatik olaraq nə götürürük? D2 götürürük. Əla. Maksimum minimum üçün istifadə edirik priority Q. Niyə? Çünki setdən daha sürətlidir. Max minimum plus silmək necə? İxtiyari silmə. Deməli burada nə istifadə edirik? Multiset. Səbəb nədir? Səbəb bəli. Amma ancaq bizə prioritet verdiyi elementi silə bilərik biz. Sonra indekslə müraciət
indeksə müraciət və axtarış eləmək istəyirsən, nə istifadə edirik? Təbii ki, vektor plus sort. Səbəb nədir? Bitişik yaddaş və sürət. Sonra key value varsa təbii ki, nə istifadə edirik? Map. Səbəb də aydındır, yəni map key value ilə işləyir. Əla. İndi gəlin, okey, bunu dedik. Vektorla Q-nün baxaq. Baxın. Bura en yazıram. Deməli, vektor ilə növbə necə olur? Vektorla bir növbə. Vektorun elementinə müraciət ON-dir. Vektorun növbədə neyini silirik tək-tək. Düz. Məsələn, vektorun sən elementlərə müraciət edib, onları silməyin normalda nə qədər vaxtını aparır səni? ON kvadrat zaman mürəkkəbliyində başlayır da bu proses. Yoxda mən ümumiyyətlə baxıram, yəni general olaraq deyirəm. Bir dənə element silsən, indeksində bilmirsən, okey. Ələ baxsan, ON kvadrat. Q ilə növbə. Bir elementin silinməyi O1'dir. Element isə ON-dir. ON. Baxın indi. N'in qiyməti 10 üstü 3 olsa. Düzmü? Vektorla növbə nə olur? Təxmini olur 10 üstü 6 yox 5 vurulsun. 5 vurulsun 10 üstü 5. Bu nədir? 10 üstü vurulsun 5 vurulsun 10 üstü 5. Əməliyyat. Problem yoxdur bunun üçün. 5 vurulsun 10 üstü 5 əməliyyat problem yoxdur bizim prosesimizdə, yəni normaldır. Q ilə olanda nə qədər olur? ON-dir. Yəni 10 üstü 3 olur. 10 üstü 3. Yəni ani baş verir proses. Ədədimiz 10 üstü 3 yox, 10 üstü 3 yox. Olsa 10 üstü 5. Onda nə olur? Təxmini olur ki 10 üstü 10, 5 vurulsun 10 üstü 9. 5 vurulsun 10 üstü 9 əməliyyat. 5 vurulsun 10 üstü 9, yəni təxmini 10 saniyə müddəti çəkir bu run olunmaq prosesi. Və bu da bizə TLA verir həmin dəqiqə. Time limit exception xətası. Burada isə nə olur? 10 üstü 5'də ani yerinə yetirilir. Hə. İndi 10 üstü 6 olsa 10 üstü 6. Nə olur? 10 üstü 12, 5 vurulsun 10 üstü 11'də təxmini belə düşür. 5 vurulsun 10 üstü 11. 5 vurulsun 10 üstü 11 əməliyyatının yerinə yetirilməyi praktik olaraq mümkünsüzdür. Praktik olaraq mümkünsüzdür. Yəni vektor üzərində. Yəni ümumiyyətlə təkcə. Burada isə 10 üstü 6. Yəni ani. Yəni Q-nün
elementi silmək, müraciət eləmək, silmək və s. Bunda Q-nun üstünlüyü çoxdur, çünki obyekt yəni işləyir və n elementdə o ilə işləyəcək. Amma bir vacib istisna var. Əgər növbədən çıxarılan elementləri saxlamağa ehtiyacımız yoxdursa, vektoru baş indeksi ilə növbə kimi işlədə bilərik. Bilirsən necə? Məsələn, bizim əgər elementi saxlamağımıza ehtiyac yoxdursa, vektorda baş indeksi götürüb növbə kimi işlədə bilərik. Q kimi. Deyimdə necə yazsın? Deməli, bir dənə vektor götürdün. Q, məsələn, baş element götürdün 0. Sonra pushback elədin vektorun isim elementi. Sonra pushback elədin sonuncu elementi. Hətta ilk elementdə şey olacaq da, baş götürməsəni 0-dır məsəl üçün. Olacaq Q baş. O da ilk elementdir. Füsyon da ala. Deməli şeydir, while-la yazırsan bir dənə. While-la Q baş sayıza bərabər olana qədər, yəni baş qiymətini hər dəfə plus artırırsan. Sayıza bərabər olana qədər işləyir. While işləyir içində. Orada növbə yarada bilirsən. Yəni biraz qazanır nəysə. Yəni element silmək varsa prosesin içində, vektor istifadə etmək sərfəsizdir təbii ki. Yəni daha digər strukturlara baxmaq müəyyən qədər sərfəlidir, yəni vektor əvəzindəsə. Yəni o da misalı nasıl? Yəni misalda deyilirsə, ədədlər ancaq müsbət ola bilərsə, sən süni olaraq mənfilərə çevirə bilərsən nisbətən. Yəni də, yəni vektorda ümumiyyətlə silmə lazımdır. Nədə? Yəni ümumiyyətcə vektoru Q kimi istifadə etmək istənsə, sən ancaq başına silə bilərsən, ortadan silə bilmirsən. Yəni də. Yəni o dediyim üsul ən çox BFS-də işlənirdi. Yəni çünki həm o bir işləyir. Həmin dediyim hissə. Həm də keş baxımından Q-dən sürətlidir. Çünki Q-də dedikdə yaddaş bitişidir vektorda, orada sürət qazandırır bizə. Həm də şeydir, gedilmiş yollar vektor yadda saxlayır. Yəni Q-dən normalda silirik axı tək-tək. Vektor yadda saxlayır axı. Hə, orada məsəl üçün üstünlük qazandırır bizə. Mənfi tərəfi odur ki, yaddaş istifadə edir. Yəni Q yaddaş istifadə eləmir. Doldurur, sonra silir, boşaldır, füsyon. Yəni Q-nun bir proqramı daxilində Q istifadə eləmək sadəcə orta proqramı doldurub boşaltmaq deyən. Yəni sonunda bir yaddaş yeri tutmur ki. Yəni sıfır ölçü yaranır, sıfır ölçüdə bitir. Yəni normal olaraq üstündə bir şeylər eləsək. Qəşəng. Ən çox ümumiyyətlə fərq, yəni vektorla Q arasında o qədər də fərqi yoxdur. Ən çox müəyyən olunan fərq multisetlə priority Q arasındadır. Çünki ikisi də eyni işə xidmət eləyir. Yəni normalda priority Q maksimumu qaytarır, multiset də maksimumu saxlayır. Normalda minimumu da saxlayır priority Q, o da minimumu saxlayır və multiset unik elementlər saxlamır, priority də Q-də unik elementlər saxlamır. Ona görə onların müqayisəsi olur çox. Heç nədə da yazmışıq, onu da yazaq da. Yazaq ki, priority Q yes multiset. Məsəl üçün maksimumu götürmək. Ya da maksimumu götürmək. Maksimumu götürmək prioritetdə təbii ki, ya şeydir, Q-topdur. Q-top verirsən, prioritetdə maksimumdur. O 1-dir. Təbii olaraq o 1-dir.
Multisetdə də maksimumu tapmaq üçün RBG-ni verirsən. Maksimum sonda demişəm. Multisetdə. Kiçikdən bölgə düzmür. RBG-ni verirsən. BG-nin qabağına bir dənə R, right BG. O da o birindən işləyir. Ya maksimum tapılmasında period 2 ilə multisetin işlənməyi təxmini eyni zaman mürəkkəbliyində işləyir bizim üçün. Əla, maksimumu götürmək getdi. Maksimumu silmək yaxşı. Maksimumu silmək. Period 2-də dedik ki, loqan işləyir. Yəni bu arada multisetdə də loqan işləyir. Bu loqan işləyir silmək. Reis. Yaxşı, element əlavə eləmək. Push. Təbii ki, bu period 2-də loqendir. Bayaq dedik bunu biz. Multisetdə də element əlavə eləmək loqendir. Çünki bir müddətin elementin əlavə olunmaqdır. Loqen müddətində də yerinin təyin olunmaqdır. O element olur loqen. O loqen. Gəldik. İxtiyari elementi silmək. İxtiyari elementi silmək. Mümkün deyil period 2-də ixtiyari element silmək. Mümkün deyil. Amma iteratorla multisetdə mümkündür təbii ki və bu iterator o bir müddəti silmək o loqendə işləyir. O loqenlə işləyir. Sıralı gəzmək. Təbii ki, period 2-də ancaq periodta görə bilərik. Biz sıralı gəzə bilmərik, ona görə mümkün deyil. Sıralı gəzmək isə multisetdə mümkündür iteratorla. Mümkündür. Yaxşı, bunu keçməmişəm, yazıram. Loverbound deyəcəm nədir? Qarşısına ulduz qoyuram ona görə ki, bunu keçəcəyik. Loverbound, period 2-də loverbound yoxdur. Çünki iterator məntiqi yoxdur burada. Loverbound iterator məntiqi işləyir. Burada var amma. Amma yaddaş baxımından. Period 2 təbii ki, sürətlidir yaddaş baxımından. Amma multiset yavaşdır. Yəni multiset bizə istifadə eləməyimiz yaddaşdan itirir. Niyə? Çünki multiset yaddaşda çox yeyir. Period 2 isə yaddaşda yazılır, sonra silinir, gedir. Və təxmini fərqləri 3 dəfədir. Əla. Yalnız əlavə eləmək, maksimumu götürmək lazımdırsa period 2 istifadə eləyək, çünki sürətlidir yaddaş baxımından. Yox, ixtiyari elementi silmək lazımdır, sıralı gəzmək lazımdır, loverband istifadə eləmək lazımdır. Onda biz məcbur multiset götürməliyik. Yenə də period 2 daha zəifdir. Çünki ixtiyari elementi silmək və sıralı gəzmək loverband mümkün deyil. İndi gəldik. Stack başqa var. Burada stack rekursiya kimi işləyir də.
Ondan müraciət edir elementlər bir-birinə. S-stop normalda. Sən 4 element saxlamısansa, 5-ci elementi qaytarır. 5-ci element sən 4-cü elementin ünvanı yazılır. Ona müraciət edir, onu qaytarır. Sonra onu siləndən sonra əvvəlkinin ünvanına müraciət edir, onu qaytarır. Yəni bir növ rekursiya kimi gedir, bir-birinə müraciət edir. Yəni biz normalda rekursiya ilə də stack yarada bilərik. Amma rekursiyada dərinliyi artanda stack overflow alırıq. Elə stack overflow oradan gəlir. Çünki rekursiyanın arxasında stack işləyir. Heç bir şey. Amma belə halda rekursiyanı stack ilə əvəz eləmək olur. Rekursiyanı stack ilə əvəz eləyirlər nə vaxt? Stack overflow olanda. Rekursiyanı stack ilə əvəz eləyirlər. Çünki rekursiya da özü növbə ilə gedir. Addımlar bir-biri ilə. Belə bir şey var ki, böyük DFS-lərdə, qraflar üçün olan böyük DFS-lərdə rekursiya stack overflow xətası verir deyə orada rekursiyanı stack ilə əvəzləyirlər. Stack orada istifadə olunur ən çox. Biz onu DFS-i bir sentyabrda falan keçəcəyik, böyük ehtimal sentyabrın ortası falan, bəlkə axırı. Onda orada rekursiyanı stack ilə əvəzləyəcəyik. DFS elə bir buradan içinə piyada yolu qıraq. Yəni, məsafə o qədər deyirsən. Başqa nə qaldı burada? Ümumiyyətlə konteynerləri, bu konteyner metodların əzbərləmək lazım deyil. Amma yəni bilmək lazımdır kifayət qədər. Məsələn, XS-də belə bir məsələ var idi. Yəni onu görüm tapa bilirəm. Bunu götürəm. XS-də stack-a aid belə bir məsələ var, səhv eləmirəm. Necə idi o məsələnin adı? Smaller values idi, səhv eləmirəm. Smaller values. Məsələ idi belə. Bu. Bu. Bu məsələni həll eləyək indi. Məsələn, həll eləyək. Burada bir hint var. Onu bu məsələni həll eləyəndən sonra göstərəcəm, mən deyəcəm. Bu məsələyə baxaq indi. Bunu mən pindən çıxardım ki, lövhə normal görünsün. Salam Elşən. Yüklənəcək, yes. Bugün yükləyəcəm. Okey. Gəldiyi məsələmizə baxmağa. Okay. Deməli, given an array of n integers, your task is to find for its array position, the nearest position to its left having a smaller values. Okay. Deməli, biz burada hər element üçün ondan solda duran ilk kiçik elementi tapmalıyıq. The first input line has n dənə integer verilib. Yəni n say verilib, n dənə integer verilib. Print n dənə integer tapmalıyıq ki, hansı ki hər dəfə özündən kiçik, yəni özündən solda duran kiçik şeylərin sayı, elementlərin. Elementlərin sayı. Kiçik elementin özü, smaller value. Kiçik elementin özü. Əgər if there is no, əgər belə bir element yoxdursa, onda həmin yerə 0 yazmalıyıq. Okey. Başlayaq, həll eləyək də. Mən sizdən ideya göstərirəm. Inputumuz təbii ki 10-9-dur. Baxın, ikisinin inputu 10-9-a qədərdir. Və 2 vurursa 10-5 dənə ədədimiz var bizim, enimiz. Yəni 2 vur 10-5 dənə, 10-9 olabilən ədəd var. Və time limitdə 1 saniyədir. 1 saniyə.
Yəni sən bu məsələni OY-nə yazmalısın. OY login part yazar burada. Bu məsələ həlli OY olmalıdır. Nə düşünürsünüz, necə əldə etməyi düşünürsünüz? Hə, fikirləşmədin Fuad xan bura. Sən necə düşünürsən? Yəni məsələn necə yazarsan ki, bu 1 saniyə müddətində 10^9 input olan bir şey keçsin, yəni. Yəni bura nə düşünmək olar ümumiyyətlə? Deməli, burada bir dənə new fayl yaradırıq təbii ki. Biz bunu deməli, biz bu məsələni həll etmək üçün Namik əla. Deməli biz bu məsələni həll etmək üçün biz bu məsələni OY mürəkkəbliyində yazmalıyıq. OY mürəkkəbliyində. Ki bu məsələmiz bizim partlamasın. Çünki bizim 1 saniyə zaman limitimiz var. Run Code Force-da 2.5 saniyə zaman limitlərimiz. This include IOStream yox, bits /stdc++.h Okay. Using namespace std int main. Əla.
Okey, yaxşı, bunları da yazaq. iOS base necə? Çünki bunlar bəlkə bizə kömək edə bilər. Çünki onsuz 1 saniyəmiz var. Video 0 bir də Sintay 0. Əla. Deməli burada bizim nəyimiz var? Bir dənə intenimiz var idi. Sonra CNN eləyirdik. Əla. Bir dənə də vektor yaradırıq. Elementlərimizi yığmaq üçün int tipində. Vektorumuzun tipini int veririkmi? Hə. Vektorumuz n plus 1 ölçü yaradıram ki, bir dənə də boş yer olsun, sonuncu element əmrəsim 0 olsun. Random dəyər qaytarmaqdansa 0 olsun. Okey. Bir dənə də stack götürürəm. Stack int tipindən st. Mən bu stackin içində nə saxlayacağam? Mən burada indekslər saxlayacağam. İndi nə edirəm? For int i bərabərdir 0, i kiçikdir n-dən, i plus plus. Düzmü? Kiçik deyil, n plus 1 yazmışam da kiçik bərabərdir. İndi nə edirəm? Sin vec i vektorun inci elementini daxil edirəm. Düzmü? N-ə niyə bərabər? Hə? Niyə i n-ə bərabər olur? Birdən başlayıram indeksləri. Birdən yığıram vektorun içinə. Okey. Vektorini elementlərini daxil elədim. İndi nə olmalıdır? Nə olmalıdır? Nə olmalıdır? Mən elementlərin indeksləri deməli burada məsəl üçün 2-dir. 2-dən əvvəl yoxdur deyə 0. 5-dən əvvəl bir dənə 2 var, 1. 1-dən əvvəl heç nə yoxdur deyə 0. 4-dən əvvəl 1 var, 2 var. Cavab 3-dür amma. Cəmidir çünki. Bu cəmidir. Hətta kiçik element. 4-dən əvvəl 3-dür. 8-dən 3 var burada. For each array position. Hə, position'da. 4-dən əvvəlin position'ıdır. Əfsən onda daha rahatdır ki, onsuz indeksləri stackdə saxlayırdım da. Onda heç nə, daha rahatdır. Fəsən. Mən elə bildim özüdür. Okey, onsuz indeksləri stackdə saxlayırdım mən. Əla. Vektor inin elementlərini daxil elədim. Vektor. Konkretdə 1-dən daxil eləmişəm. Yəni, bura 1 yazmasam, 0 yazsam. Yəni, i plus 1 verəm də indekslər üçün. Normalda 1, 2, 3, 4 sayırıq. Əla. Vektor inin elementini daxil elədim. İndi, yaxşı, bizim stackimizə də push eləyirəm ini. Bu elementlərin indekslərini stackdə saxlayıram. Okey. Hə. İndi nə olmalıdır? Olmalıdır ki. Bura təbii ki, bir dənə də içində dövr olmalıdır. While st empty. Təbii ki, bunun qarşısında bir dənə nida qoyuruq. Bunu bayaq danışmışdıq. While st empty deyilsə və vektor st pop yox, top vektorun st topu
Deməli kiçiyi tapmalıydıq. Böyük bərabərdirsə aydan kiçiyi tapırıq deyə böyük bərabərdirsə nə edirik? S nöqtə pop eləyirik. Silirik yəni. S yox, S-dir. Okey. İndi cout eləyirik. Nəyi? Deməli, mən stəkə yığmışam indeksləri. Yoxlayıram. Aydan böyüksə denə pop eləyirəm. Pop eləyirəm. Eləmədiyi qalan indeksin elementi deməli aydan böyük və ya bərabər deyil. Aydan deməli kiçikdir artıq. Onda nə eləməliyəm? Cout ya indeks qalıb ya da qalmayıb. Yəni cout yoxlayıram. Əgər mənim ST-m boşdursa, nə yazıram mən? ST-m boşdursa mənim ST-m boşdursa onda mənə çıxışa versin 0. Əks halda çıxışa versin st.top. Burada bir dənə dırnaq. Sonra da st-ni push eləyirəm. Pushu əvvəldən eləyim. Yes. Çünki bundan əvvəlkilərin yoxluyur. Mən özündən əvvəlkilərini yoxlayıram, sonra özün indeksin push eləyirəm ora. Əla. Deməli, burada o yendir. Bu o birdir. Bu o birdir. O birdir. Düzmü? Bu o yendir. Nə qədər gördün, qənaət elədim. Bax, bu forun içində gedən bütün proseslər hamısı o birdir. Hamısı o bir zaman mürəkkəbliyi ilə gedir. Bu forun içində gördüyün hər şey. Push, empty, top, empty, vektorun elementin daxil olunmağı, müqayisə əməliyyatı. Hamısı o bir zaman mürəkkəbliyi ilə gedir. Şimdi run eləyirik. Bu A nədir? ST empty deyirsə 0 əks halda top. Yəni burada nəsə var ki. Bu nədir yazmışam mən bura? Güzel. Mən nə bilim, hardadır bu? Görək, düz işləyəcəkmi?
İnputa bax. Və bura cavab nə verməlidir? 0, 0, 0, 0, 0. Çünki gözün əvvəli işinə böyük yoxdur. Və təbii ki, stack də işinə saxlamır. Bomboş. Ən sürətli işləyən budur elə. Stack bomboşdur. İndeksi saxlamır. Bir dənə saxlayır, silir, saxlayır, silir. Hər while-da 2 əməliyyat gedir. Bir dəfə yuxarıda saxlayır, bir dəfə aşağıda silir. 2 əməliyyat. Yəni o vurulsun, o 2 endir bu proqramın zaman mürəkkəbliyi bunun. Və o 2 endə en deməkdir, o en deməkdir. Görürsən, belə şeylə, bax stack görürsən, stackin lazımdır. Belə çox nümunələr var, belə çox məsələlər var. Və buna buna monoton stack deyirlər. Niyə monoton stack deyirlər? Çünki stackdə yalnız bizə lazım olan elementləri saxlayıb silirik. Yəni stack'i bir keçid kimi istifadə edirik. Yəni bizə lazım olanları qoyuruq, sonra silirik, qoyuruq, silirik. Bunca monoton stack'dir. Hə, bir də var monoton dekü. Monoton dekünü sliding Windows'da sürüşən pəncərənin maksimum tapmaq üçün istifadə edirlər. Biz təbii ki, sliding Windows'u keçməmişik deyə, təəssüf ki, ona görə monoton deküyə baxa bilmirik. Amma sliding Windows keçəndə növbət dərslərdə orada yada düşməlidir ki, biz monoton deküyə də baxaq. Belə. Heç nə gedək, onda biz məsələ əldə eləyək elə. Yalıbda stack məsələləri çoxdur ümumiyyətlə. İngiliscədə okey. Məsələn, ən asandır budur. Elə mən də yazmışam bunu nə vaxtsa. Bunu nə vaxt yazmışam mən, buna səbit göndərmişəm. 2 il əvvəl yazmışam mən məsələni. Simple stack məsələsidir. Yəni stack yazıb yoxlamaqdır. Yəni bunu yazdır indi, oturun işləyin. 6122 yalim. Çox sadə məsələdir. Yəni reytingi nəmi 200 falan olar da Code of Force olsa. Yəni 800 də belə qoymalı məsələ deyil.
Yəni bu sadə məsələdir. Ona görə düşünürəm ki, kodun yazmağa ehtiyac yoxdur. Həlli belədir. Həlli belədir, yəni normal olaraq. Yəni sadə bir məsələdir. Ona görə də heç Hı? Təbii ki də. Bu da sadə. Eski hisləri yayılan şeydir. Çox yapılmır deyə. Keçirildi. Stack hardan silir? Yəni vektorda bir stack deyimiz. Ne yapacağım? Vektör harda yapmışsın? Yani eski işler, onlarla çok şey olmuyor. Çok kıymetli. Yəni sadə məsələdir zaten. Yəni nə gözləmək olar orada? Böyle olsaydı vektör geçmeyi yapmaz. Eynisinin küçün olanı da var bunun, simple kü. Kim? Dizayn algoritmleri de doğru. Ben- Yani nasıl bir data strukturu dizayn için. Yəni də baxdığımda adapter. Bunlar özləri adapter deyirsiniz. Mən məsələn yazmamışam heç. Yəqin yazarmıram. Yazarmıram. Onda yazaq da, baxaq ki, necə yazırıq. Təbii ki, burada bir dənə götürəcək, adına məlum olduğu kimi. Int bindəki okey. Şərtimiz sonsuzdur deyə burada stringi sin eləyəcəyik. Əgər str bərabərdirsə nəyə? Deməli push size hop exit. Push front size clear exit. Okay. Deməli, onda push eləyəndə nə edirik? Şöyləyəndə element əlavə edirik. Int n, sin n və sonra da pushback 2.push n. Cavab da deyir ki, ok ver. Cout ok. Əla. İndi gəlir front verəndə deməli cout 2.front
/n remove da var. 2.pop size verəndə ayağı out deyil. Bax, front olanda sadəcə siyahut eləyirik. Mən pop yazmamışam ki, bura. Elə bunu pop eləyim. Bura bir dənə yazım, if RS'ye bərabərdirsə fronta onda olsun siyahut front slash eğer size'lısa olsun size yenə slash-in clear'sa exit ise run eləyək ki, tezgəyə tutsun. Allah if nədir? Hamısını yoxluyor. Ezif olmalıdır bunlar. Yəni bir şey deyil, hepsi sadəcə düzgün struktur deyil axı. Ok 1, ok 1, 2, 3 bay. Submit eləyirik. Son, bu qədər. Təbii məsələlər çoxdur, yəni baxa bilərsiniz məsələlərə. Məsələn, həll eləyək. Deməli, en pozitiv line okey, yəni far şey deyil. İksir. Far. F-arı.
Hə, kodu 1526 isə biri. Far şeydir də. İksir. Sehirli içki. Yoxsa mən səhv bilirəm. Çox uzaq sözlər bilmirəm. O necə uzaqdır, mən necə bilirəm onda. His potion var on the far left. Yəni ki, uzaq bir sol tərəfdə. Far uzaq deməkdir. Uzaq. Okey. Uzaq solda ya da uzaq sağda. Yəni ki, birinci bir tərəfdə. Okey. Yəni soldan sağa gəlir ümumiyyətlə. Hala sağlamlıq deyir burada. Increase your health by when drunk. İçəndə sənin sağlamlığa təsiri ay. Hətta mənfi də ola bilər. Hər iksir də far. Ay yox, far beta. Maç deməkdir təxmin. Great distance. Orada bəni içmək yazıb. Hə də. Drunk deyir. Nəyi deyir? Bütün potionları içirsən, o sənin sağlamlığını qaldıra bilər, yaşa salır. Maksimum olaraq nə qədər potion içə bilərsən ki, non negativ sağlamlıq olsun. Hə, bildim. Ya, en dənə potion verilib. Hər birinin sağlamlığa təsiri aidi, mənfi də ola bilərlər. Ya içirsən, ya da buraxırsan. Yəni sağlamlıq heç vaxt mənfi olmamalıdır. Maksimum nə qədər içmək olar? Okey. Yəni sıfıra da düşə bilər. Sıfırda başlayırsan, sıfıra da düşə bilər. Nə var ala bunu yazmağa? Mənə nə qədər şey veriblər? Oğlum 1500 DP Data Structure Greedy. Easy version'da burada 2000 lira. Məsələn 1500 veriblər. Məsələn həldə bu qədər falan mənim fikrimcə mənə düşür. Düşün də mən də fikirləşdim, mən necə var. Düşünüləsi bir şey yok. Burada düşünüləsi bir şey yok. Düşünüləsi bir şey yok. Necə? Asan belə. Yəni
gör necə həll etmək olar bunu?
Yəni keçər də bir zəhmət sadə məsələdir. Yəni burada nə var ki? Başa düşdün kodumu? Bax. Period 2 yaratdım. Əksə yaratdım. Mənfiləri period 2 götürdüm. Düz. Rastsan. Sonra A-nı daxil elədim hər dəfə klaviaturada. A-nı daxil elədim, içinə elədim, period yaratdım, sağlamlığın üstünə gəldim. Düz. Biz qaydada idik birinci spela. Biz yəni? Mən indi birinci spela işlədim. İkinciyə keçdim, ikinciyə işlədim. Ondan sonra birinci spela. Mən hamısını itirəm. Sonra zərərlər hamısı tək-tək çıxıram istəyirəm. Bütün hamısını itirəm burada. Əgər sağlamlığın mənfidirsə, zərərləri böyüdən kiçiyə doğru çıxıram. Böyük zərərdən çıxıram. Əgər sağlamlığım düzəlməsə, bir dənə böyük zərərlə çıxıram. Ən çox içmiş oluram. Sadə düz məntiq və sadə kod. Yəni, bu qədər sadə. 1500 dipi məsələsi düzdür. Məsələsi də dipi məsələsi. Dipi nəsən besti tapmalısan. Yəni, bunu dipi ilə də yaza bilərəm mən. Həllində təxmini ağrında necəyəsən. Amma mən period 2-yə yazdım, 5 dəqiqə keçdi məsələmdə. Yəni, bəlkə dipidə də daha sürətli işləyir. Yəni, dipdən sürətli işləmək biraz bəlkə ağır ədim. Amma bu qədər sadədir məsələlərdir. Başa düşdüm mən izahımı. Yəni, çox sadə bir yol fikirləşməsin. Bütün hamısını itirəm. Bir kəsdə bilməlisən sən. Bu mövzuya baxırıqsa, deməli bu nə ilə, bir keçdiklərimizlə bağlıdır. Bu gün baxırıqsa buna məsələyə. Və bizim də əgər yəni burada bizə çəki müqayisə lazımdırsa, təbii ki, bir ölçü lazımdır bizə. Əvvələ düzürəm, yazıram. Bu məsələsi setlə yazsam, keçərliyimi qaranti verə bilmərəm. Çünki bir ölçü gündə elementə müraciəti logendir. Setdə də əksini logendir. Yaddaşda çox verir, yaddaş mənfiyyətinə xüsusiləşə bilər. Bu qədər sadə, yəni bu qədər sadə həlli var bu kodun. Yəni bu məsələnin. Qəşəng, bu maraqlı bir məsələ. Deməli, bu məsələsində deyir ki, siz yetirənədir, problem deyilən cəhizdir. Deməli, şeydir, mötərizələrdən biraz sətrimiz verilib. Ən uzun, düzgün mötərizə, alt sətrin uzunluğu və belə alt sətirlərin sayını tapan proqram yazın. Bu proqram rahat 1200'ü var. Oy, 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 oy. Oy, 1900. 1900. Constructive algoritm, data structure, DP, greedy, sorting string. 1900'lük məsələdir. Kifayət qədər çətin məsələdir. Böyük ehtimal div 2'dir. Bəlkə div 1'dir hətta bu məsələ. Yəni div 1'in sualıdır. Maraqlı məsələdir. Maraqlı məsələdir. 1900 idi. Bayaqki kimi həlli var mı? Var, təbii ki də. Bax ki, həlli var. Bu qədər. İstəyirsən sən dipinə yaza bilərsən. Mümkün deyil. Bu məsələni 1000 dəfə həll eləmişik, 1000 dəfə. Və çox asandır, göz önündədir. Yəni göz önündədir məsələnin həlli. Kifayət qədər asandır, kifayət qədər sadədir. Bu məsələ 1900 deyil. Bu məsələ stəklə həll olunur, stək sübutuyla alınır. Və məsələnin çətinlik dərəcəsi maksimum 900-dür. Yəni ki, o dediklərini həll eləsin, okey. Problem ola bilər. Amma bu məsələ kifayət qədər asan məsələ.
Deməli, nə edirəm? Inputum stringdir. Təbii ki, string daxil edirəm. String STR. Və stringimi sin edirəm, çünki arada boşluq yoxdur. Getline-a ehtiyac yoxdur. Bəli. Mən düşünürəm ki, mötərizə açılırsa, ondan sonra onun bağlananda gəlməlidir. Deməli, ondan sonra gəlirsə, mən bunları yaddaşda ardıcıl şəkildə saxlamalıyam. Və təbii ki, mənim burada stack istifadə eləməyim, stack kifayət qədər məntiqli ola bilər. Stack ST, string STR-dir. Yaxşı ki, stack-i də ST yazaq. Bilinsin. STR-də string. Deməli, burada nə var? Burada var ki, mən tapmalıyam besti, ən böyük uzunluğu bərabərdir 0-dır hələ ki. Yəni, ən böyük uzunluqdakı mötərizələrin sayı. Və belə uzunluqların sayı, bu da minimum 1-dir. Əgər best varsa 1-dir. Bir dənə də int götürüm nə üçün? Stackdə. Uyğun olmayanları saymaq üçün bir də. Həli qalsın bu. Məncə aşağıda ehtiyac olacaq. Olanda gəlir şey gəlir. For int i bərabərdir 0. I kiçikdir. Nədən? N-dən yox, təbii ki, str-in sayzından. Str int str-in sayzı. I++. Əla. STR-in sayısına qədər getdik 0-dan. İndi biz nə etməliyik? İndi biz if əgər s-imiz bərabərdirsə, nəyə? Hələ ki açılan mötərizə. Çünki birinci açılan lazımdır, sonra onların bağlananlarını tapacağıq. Onda açılan mötərizəyə bərabərdirsə, onda str-in yəni stringin inci elementi bərabərsə açılan mötərizəyə, onda mən stackimə push eləyirəm. Nəyi? str-in inci elementin yox. Ons əlimdədir. İnci elementin indeksin. Açılanlar bu indekslərdir, bağlananlar bu indekslərdir, indekslərlə müqayisə edib eləmək olar. Onda str i-yi push eləyirəm. Əks halda. Nədirsə? If əgər mənim stackim boşdursa, burada bir dənə əgər mənim əlimə gələn mötərizə mənə lazım deyilsə, onun indeksin tekimi saxlayacağım yaddaşdakı. Mənə yəni bu elementin indeksi lazım deyil. Onda t bərabər olacaq i-yə. Else st-dən pop eləyəcəm. Sonra int l bərabər olacaq. St boşdursa, bacarsan st'nin boşluğunu hər yerdə yoxlayıram. Bəs dedim ki, bunu hər yerdə yoxlamaq lazımdır. Boşdursa i çıxılsın t.
deyilsə içxılsın besti top. If əgər el böyükdürsə bestdən, onda nə olur? Bestim elə bərabər olur. Best bərabər olur elə, sayda olur yenə 1. Yox, əgər mənim elim bərabərdirsə bestə, onda elə best yerində qalır, sayı bir vahid artırırım. Siyahut best say. Bunu ST, bu nə yazmaq çalışıyorum burada? Bu çərəkdir, iz belə qalsın. Altı 2. 6-2 yaşay. Sıfır bir, güzel. Codeforce'da 1900'dür mesela. Bu kadar kod. Stack'lə görək. Ola bilər time limit verə bilər mi? Bəlkə də, nə bilim, bəlkə. Çünki məsələnin həlli normalda stack deyil. Yəni belə. 1900 məsələ, data structure, conservative algorithm, DP, sorting, strings və s. və ilaxır. Və stack'ın bunun bu qədər həlli var və keçir. Baxın, konteynerləri ümumiyyətlə düzgün bilmək, bunu əvvəlki düzgün istifadə ilə müəyyən etmək çox lazımdır. Yəni sizin əgər düzgün istifadə ilə müəyyən edə biləcəyiniz bir şey varsa, yəni konteynerini yaza bilməyəcəyiniz məsələ yoxdur. Sadəcə düzgün strategiya qurub, düzgün istifadə ilə müəyyən etmək lazımdır ki, biləsən. Məsələn, üçün çox çətin ümumiyyətlə bunları müəyyən eləmək, yəni kifayət qədər çətin bir proses. Gəlsən, o qədər məsələ işləyəsən ki, yəni çoxlu kifayət qədər göz vermiş yaransın məsələlərlə bağlı.
Yəni o qədər asan deyil. Amma yəni vərdiş yarandıqdan sonra da nə qədər asan olduğunu zaten görürük. Yəni normalda sən bunu dinamik proqramlaşma və sair qoysan bura, bu məsələnin rahat bir 100 sətirlik kodu vardır C++-da. Yəni 80 sətrə və sair yaza bilər. Yəni dinamik proqramlaşmanın özünün strukturu 20-30 sətirdir normalda. Hə, yəni belə. Yəni belə nümunə məsələlər də işlədik. Mən əlavə məsələlər göndərəcəm ev tapşırığı kimi. Özdə işlədiyimiz məsələlər də kifayət qədər qəşəng məsələlər idi. Yəni əla. Bu hansı məsələ idi? Okey, bu idi. Qridi, hə. Heç bir şey. Mən rekordu